anayla yoğurdun məni, sən mənə can verdin, tərbiyə verdin. Heç kim əvəz etməz dünyada səni, yarpaq tək başımın üstə sərdin. Anacan deyirəm bütün həyatda, ananın bağlıdır övlada canı. Hamının borcudur, saxlasın yadda, baladır ananın iliyi qanı. Məramın niyyətini bulaqdan durur, bu qarın sarsılmaz dağlar qururu. Qolumun qüvvəti, gözümün nuru, şərəfim, şöhrətim, şanım sanana, sən məni yaşadan canım sanana, qurban olum sana. Təzəcə dil açır, ayaq açıram, sən verən qanadla, qolla uçuram. Nə həddim əmrinlə boyun qaçıram, bütün ömür boyu borcluyam sana. Şərəfim, şöhrətim, şanım sanana, canım sanana. Başımın tacısan deyim deməyim, itirsəm haqqını isinəyim. Şad gündə şanlığım, darda köməyim, gündüzlər günəşdən payım sanana. Gecələr ulduzum, ayım sanana, canım sanana. Körpənə anlayır var ya yoxu, körpənə bağlanıb ömrünün çoxu. Bəzən bir gecənin yuxusuzluğu əvəz ola bilməz dünya malına. Təmənna bilməyən sən sanana, qurban olum sana. Kim deyər sevməyir hər naxələf övladı ana, o necə sevməyir ki, çəkir min əzabı dadı ana. 9 ay zülmü qaranlıqda yedirdər balanı, gətirər qüssə kədər, qəm gecə gündüz zamanı. Bəzən Əzrail olur ya ananı, ya balanı, bu əzabla həyata bəxş edər övladı ana. Kim deyər sevməyir hər naxələf övladı ana. Yatmayır, hazır edir, sübhə qədər çay gecələr, çay gecələr. Oyanda ey körpə olur, gör nə qədər say gecələr o. O ender, körpəsinə hər gecə lay lay gecələr. Gəzdilər ey kin üstə bu bilqab yana, kim deyər sevməyir hər naxələf övladı yana. O edər körpəsinə hər gecə lay lay. Lay lay. O edər körpəsinə hər gecə lay lay gecələr, gəzdirər çiyini üstə bu miqadı yana. Kim deyər ay manaf, sevməyir hər naxələf övladı yana. Anan zeymətindən böyütdün məni, anan zeymətinə qurban amana, qurban amana. Ne dostum bahseydim, ne de düşmene o, gelişmeyle kurban amana. Sen beni yaşadan canım sanana, gözüm
Anacan istəyirsən öldür günən, halaldır qanım, halaldır qanım. Balalar yolunda qurbandır canım. Anacan istəyirsən öldür günən, halaldır qanım. İstəmirəm şəxsən mən özüm bir gündə anamsız qanım. O sadə ürəyinə qurban amana, sən məni yaşadan canım sən ana, gözüm sən ana, ürəyim sən ana, ürəyim sən ana. Ana başa tac imiş, hər dərdə əlac imiş. Övlad ay usta, övlad nə qədər pir olsa da ölüncə anaya möhtac imiş, ölüncə anaya möhtac imiş. Əziziyəm anam ağlar, halıma yanan ağlar. Mən ölsəm vallah anam ağlar. Yad qızı yad oğlu vallah yanan ağlar. Aman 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 aman. Anacan deyər hər sadə sözünə uşağım. Ana vurmaz bekara başına üzünə uşağım. Süd əmərlikdən edib mehriban özünə uşağım. Elə bir tilsim edib ya eyləyib cadu ana, əziz ana. Hörmət tamaşaçılar, əgər kiminsə də ürəyində analarına, valideynlərinə qarşı rəhmət hissi yox idisə, ümidvarıq ki, bu ifalardan sonra oldu. Bu insanların göz yaşından axan yaşlara baxıb, onlar da öz analarına, atalarına, valideynlərine diqqətlərini ikiqat artırsınlar. O insanları biz bunu demirik, onu hamı deyir. Onu Allah Teala da deyir ki, anasına, atasına, naxəlaf olan insana Allah Teala lənətləyir. Bu bir mənalı hörmət tamaşaçılar. Ona görə də heç kim, əgər bu anaları, ataları, atanları da Allah Teala onsuz da özü, Allah hər kəsi saxlayır, hər kəs Allahdan asılıdır. Yəni ki, amma siz özünüzü qorumaq üçün gedin anavıza, atavıza, yaxınlarınıza yedirun. Hörmət tamaşaçılar, dünənki verilişimizdən sonra çəkdiyimiz dəhşətli material var, onu təqdim edirik, sonradan yenə stüdiyada görüşəcəyik. Dünənlərin biz sizə ondan danışırdıq ki, iki ananı, öz balaları küçəyə atıblar. Biri 70 yaşlı Starə Səfərovadır, digərisi 92 yaşlı Validə Kazımovadır. Starə xanımı onun qızı küçəyə atıbdır, öz sevgilisinə görə. 92 yaşlı Validə xanımı isə oğlu, öz oğlu, hamıdan, bütün övladlarından sevdiği oğlu, digər oğlun öz oğluna. Oğlu öz oğluna, yəni xanımın nəvəsinin yeri rahat olsun deyə hər şeyi, vərəsəlik məsələlərini, zatlarını, hər şeyini öz xeyrinə həll edib, deyərək və ananı özünü də atıb küçəyə, hal-hazırda ananı xeyirxalq insanlar kirayədə tutub